Herkese salam Triginta Septem kanalında Septem'le bir yerde The Last of Us bizden kalan sonuncu nesi böyle bir şey tercüme olunur. Oyun seriyasına devam edilir. Part 1'di. Oyun seriyasının sponsoru Kral Games. PlayStation oyunları alabileceğiniz çok sərfəli, eyni anda keyfiyyatlı bir online mağaza. Kralgames.az, Kral Games Instagram'da ve videonun təsvir hissəsində. Sponsor dedin, yəni odur ki, oyunu bizə o təşkil edib, silahı başımıza dayayıb, bizi məcbur edib ki, şey eləyək, bu kanalı bağlamayıb, davam eləyək. Oha, mən ateş səsi eşitmişdim, nə baş verib? Ateş böcəkləri. Tez tələsməsək, bizə də eyni şey eləyəcəklər. Sən profesyonalsan axı, səndən gələcəm, prosto yol göstər. Yaxşı. Xatırladım ki, kargo kimi qızı bizə verirlər ki, aparın onu, aparsaz sizin silahlarınızı sizə geri qaytaracaq. Diqqət. Nəysə, deyir, suçluları kim qorumağa çalışsa, dəstək olmağa çalışsa, ölüm. Qısaca. Bu arada komendant saatı başlayıbdır. Biz nəcəb çöldəyik. Bizi, hə, çöldəyik. Nəcəb deyəndə, yəni... Tutsalar bizi o pesimize odun koyacaklar. Gel. Eli hardasın? Şurada. Bu taraftan. Gidek. Dikkat. Aranan suçlulara yardım. Neyse alt yazını okuyursunuz da. Gidek gidek. Mənə oyun hoşuma geldi. Yani sujeti. Dikkat hele. İtiyat ol. Gizden ha. Zamıq gizden. Ha. Bura neydi? Bura getmeye yer yok idi. Ha. Sujeti xoşuma gəldi, maraqlı gəlir hələ ki. Hələ ki maraqlı gəlir. Alışmamışam belə oynamağa, yəni belə oyunlar oynamağa, biraz belə immersiya yönümlü oyunlar oynamağa. İmmersiya dediğim odur ki, sənə kömək eləyən şeylər çox azdı. Bir növ özünü real orada hiss eləyəsən deyə. UI elementləri çox azdı. Yani ancaq aktiv döyüş vaxtı falan görsənin elementlərdir. Bir də ki, nəsə kraftsad eləmək istəyəndə. Xoşuma gəlir, yəni belə. Alışmamışam, amma xoşuma gəlir, pis deyil. Biz ara gedəcəyik, yuxarı çıxmalıyıq. Yuxarı aradan çıxaq. Aha, bunu itəliyib götürə aparmalıyıq. Mən niyə orada çömmelirəm bayaqdan? Görsünüz, pilləkənin yarısı yoxdur. Pilləkənin altına gətirib qoyacaq bunu. Oradan üstünə tullanıb. Bu arada xoşuma gəldi, fikir verin. Real həyatdakı kimi dönür qablar. Vizibil yeşiklər də axı, real həyatda da belə. Tərpənir. Dayan, gözü, gözü, gözü. Belə bəs eləyəcəyim mi, nə? Niyə? Niyə? Aha. Yox. Dibinə qədər. Yaxşı, dibinə qədər təliyək görək. Bəlkə bu tərəfdən deyil, getməli olduğumuz yer. Aha, riski dönməyi var. Gözü bu tərəfdən deyil. Bəs hansı tərəfdən? Bu tərəfdən. Yaxşı. Mən dedim, bəlkə orada bir dənə dəmir var. O dəmirdən tutmaq istəyəcək. Onda böyle başa düşdüm ki, olmaz. Ay qız, get buradan. Hazrət dolsan amı qabağımdan. Çopaq qızı. Ha, şu. Bıraq görüm. Ha, bir şey buradan imiş. Aslında evvelden gördüm burayla çıkmağı. Prosto dedim belki orayla da çıkmak olar. Kıza bak. Kız juk değil, jivoydu, jivoydu. Dvijeni aldı kız, gettik. Az gel dana. Demeli burada. Ben material aktaram, material, məlum məsələ. Bir dana, bir qurtum çay. Ne? Tez-tez mal daşıyırsınız. Kontrabanda ara sıra. Bəs uşaq daşımısan heç? Yox, ilk dəfəmdir. Marlenlə nə ilişkin var sənin? Bilmirəm ki. Məncə dostuq. Dostuz ha? Ateş böcəklərinin lideri sənin dostundur. Neçə yaşın var sənin? 12. Anamı tanıyırdı və mənə göz qulaq olurdu. Bu arada 14 yaşım var. Və sənin nə fərqi var ya yaşın? Anam baban haradadır bə? Elə hamıdakı kimi. Çoxdan ölüblər.
Sən oxumağı üstünə böyük bir daş qoyub macəraya çıxmaq qərarına gəldim. Mən qadağan eləyiblər deməyə ki, niyə mən buralardayım və hara gedirəm, niyə gedirəm. Əslində çox vecimə də deyil, hara gedirsən, kimsən. Rusya sən aparıb verəcəm vaxtında falan yerə, və so. Əla, əla, razılaşdıq. Gəldik. Nə uzandım? Vaxt kəstirirəm, vaxt öldürürəm. Bəs mən nə qarım? Əminəm ki, özün nəsə uydurarsan bir şey. Özün taparsan başqa atmağa nəsə. Saatın qırılmış. Az yaxşı. Aha. Ты бормочешь во сне. Ой, yuxuda səyəxləyirsən deyir. Kabusları heç sevmirəm. Да, я тоже. Ha, mən də. Kim sevir? Ay, mən sevirəm kabusları. İnteraktiv horrordur pulsuz. VR lazımdır, bir şey lazımdır. Hələ ən ləzzətlisi siz nədir? Yuxunun qorxulu yuxu olduğunu başa düşürsən, ondan sonra kontrol sənin əlinə keçir. Onda orada hansı poxları qaynatmırsan da, yəni horror. Horror komediyaya da çevirirsən, bayevikə də çevirirsən, hər şey ürəyin istədiyi kimi. A, bilirəm, deyir. A, dışarıya bu qədəm yaxın olmamışdım, nəsə bir şey. Burada elə qaranlıqdır ki. Orada daha betərdi. Rus bütün dünya dağılıb, nə danışırsan sən? Daha pis. Ateş böcəklərinin nəyinə lazım sənə vəbşə? Salam. Gec qaldım, üzrü sayın. Marlin necədir? Hə, sağalacaq. Mən malı gördüm. Xeyl özdə. Hazırsınız? Hə. Haydi o zaman. Gecə ilə yola düşürük. De sən öl, gecə ilə yola düşürük. Salam öləküm. Sən qəribə deyil Marlin bizi seçməyi. O özü aparmaq istəyirdi. Amma başqa birinə inanmır ki, bacaracaq. Adamları azdır, ona görə bizə məcbur eləyib. Məcbur bizi seçib. Ümid edirəm ki, kimsə bizə pul verəcək deyən qaydanda. Yəni ödəniş eləyəcək də silahlarımızı verəcək. Gəlin getdik. O, o, sizin evdən belə lift zat da var. Bunların evinə bax, ya. Ha, nəyə basım? Mal kimi baxaq hələ hamımız bir-birimizə. Mal kimi baxaq hələ bir-birimizə. Deyirəm də generator xoda salmaq lazımdır. Aa, vaxtında vurmaq, yaxşı. Aha, nəsə teman tutmadım. Aa, bildim, iş bıçaq ortaya qaydanda vurmaq lazımdır. Başa düşdüm. Qalq, getdik. Kim bizi qarşılayacaq? Ateş böcəklərindən bir ekip başqa bir şəhərdən gəlmişdi, deyir. Çox böyük şərəfdir. Qız. Sən kimsən? Vacib adamın qızısan? Ona kim bir şey? Çox gedəcəyik. Az incəniz gəlmiş, çıxmışıq yola. Hə, deyir, hər şey planında geçsə, bir-iki sada satacaq. Gəl azlaşaq, bizdən heç ara getmirsən və nə dediksək onu eləyirsən. Aha, bu nədir? Perimetr, Charlie-yə ən qısa yol, aha, aha, oxu. Aha, yaxşı. Şo, götürdük, qoy cibimizə. Deyəm, bunlar mənə düşür sumkaya. Ha, no, bir şey deyim sizə. Bu oyundakı UI, user interface çox superdir, çox xoşuma gəldi. Həqiqətən, çox xoşuma gəldi.
çok sade değil. Oyunu yani bir növ pozmur da. Hem shit de değil. Yani ne lazımsa minimal. Minimalistik. Hoşuma geldi. Gözlüyüm. Kabakta patrol var. Давай, давам еле блярик. Давай, еле. Хайди, давай, дейр. Осторожней. Идти от толон. Ага, цемел. Диварарын этейнде, я, бирнов. Ну, эффекты гашенки, пистель. Vay canına. Sahilden de çöldeyim deyir. Demeli bu The Last of Us'ın bir remake'i var. Bir orijinalı var. Çoxdanıncı illerin. Kimin neçə, on neçəncı ildə. Ya daha geç bilmirəm. Tam hatırlamıram illeri. Bir o var. Bir remake'i var. Bir de ki remaster var. Deyəsən səhv eləmirəmsə bu remake-dir ya da ki remaster. Neyse, remaster ilə remake-in arasında fərq odur ki, remaster var olan şeyləri yaxşılaşdırırlar. Yəni yeni bir şey çox əlavə eləmirlər də. Amma remake odur ki, oyunu təzdən ya başqa mühərrikdə ya həmin mühərrikdə amma yenidən yığırlar. Baxın bax, shit eləməyin. Yürüyün. Çöməlin. Skan elə mən araşdıracağım. Tamam. Skan elə mən çatdıracağım xəbər. Bu Ramirezdir. Üç başı boş adam var. Anlaşıldı. Bizi bıraksan yaxşı pul verəcəksə. Necə də bejdim hər şeydən. Bu da təmizdir. Yox, yox, yox. Aa, bağışlayın. Qəşək. Ah, qız da getdi. Oyun çox acımasızdır deyim sizə. Ay, aman be. Heç fikirləşmirdim ki, siz onları öldürəsiz. Ay, içinə pox. Baxsana. Ah, qız pozitiv. Qız şeydir. Xəstədir, məzələnsən. Başa düşmədim. Nəsə... Poxdu. Bizə xəstə qızı verirlər. Mən xəstə deyiləm. Yaxşı, yalandan deyir o şey. Açıqlaya bilərəm. Məncə də açıqla. Baxın. Bilmirəm dayını. Mənə dəxlisi yoxdur nətər. 3 həftədir ki dişləmişəm. Yo, 2 gündən o tərəf heç kim getmir. Yalan danışma. 3 həftə. And içirəm. Niyə sizə yalandan soxaq ki? Soxsunlar ki qızı yəni. Yo, inanmıram. Ay, belə. Sıçdıq deyir. Tez, qaç. Qaç. Qalx, davay. Ölən iki əsgər var. Təkrarlayıram. 12-ci bölgədə iki xəstə var. Gəl, hadi, çabuk ol. Aa, söhbət. Burada deyir ki, 2 gündən o tərəfə heç kim sağ qalmır. Qızı 3 həftədir ki, dişləyiblər. Və qız da pozitivdir. Qız xəstələnib, amma dönüşməyib. Qızda deməli immunitet var. Aaa, qızda immunitet var deyə bunu aparmaq istəyirlər, saxlamaq istəyirlər, hə? Qulaq asın, elə. Mən dediyim vaxtı qaçırıq. Siqnal verən kəm qaçırıq. Yaxşı. Işıqlardan uzaq tut deyir. Uzaq dur. Duraq. Bu ışıqlara düşsək isə pox da. Bir də qaçacaq elə. Hazırsan. Mən hazır deyiləm. Mənə bir qomenda çatım. Vəsio, mən çatdım. Özünüz bilərsiniz. Hə, siz də gəldiniz. Deməli, qızda immunitet var deyə ateş böcəkləri nəsə tema bilir. Gördüm, gördüm.
Траншеялар yoklayın. Hiçbir şey görmürəm. Deyir, dəqiq bura gəldilər. Əyil yoxsa görəcəklər. Davay, Joel'i təqib elə. Gözləyə hansı tərəfə? Aha. Oha, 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 apasna, apasna, çox. Nə görürsən? Burada şey təmizdir, qabaqda nə var? Hələ keç nə yoxdur. Aa, öldüm ha! Yox, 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 yox! Son anda gördü məni. Qabaqda yenə var. Yəqin deyir, skadalardır. Ateş böcəkləri yani. Burası hansı tərəfə gedirik? O tərəfə. Aha, gözləyin, getdik, getdik. Hələ getmirik, yox gözlə. Aha, bu tərəfdə heç kim yoxdur, gedək. Gedək, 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 yer də göstərmirlər. Maraqlısı odur ki, ged özün tap da yani. Düz mü gedirəm vabşi? No, yani level designı qəşəng geliblər. Yani elə eləyiblər ki, konkret itmirsən. İtsən belə yani oyun sənə çıxardır, aparır yola. Yo, maraqlı söhbətdir, xoşuma gəldi. Davay, altdan kesin. Hadi ermənlə gəlin. Şimdi belə, demək kız özel kızdı. Kızı ona görə aparmalıyıq, sağ salamat. Tanka zada bağı ya. Müasir tank, lüləsi qırıq. Oyda nə qədəmdilər. Onların yanına nətər keçəcəyik. Biz hələ görməyiblər. Gel dolanaq keçək. Çoxdurlar, tez. Gözləyəz. Nə var şıqafın? Aa, boş. Əla, mühtəşəm. Bağa kimsə qalaqda. Başlarını qatmağı yoxla. Ara getdi amıq. Gördü bizi. Ayda. Niye vurmun? Niye dalaşmırsan? Niye dalaşmırsan? Bu ölmür axı. De git. De özün öl. Bu ses buradan imiş. Meşhur sesdir. Demen nişan alarken omuz değiştirir. Açıp kapatır. Yaxşı. Diyan, ya orada gördülər məni. Mən əslində stealth keçmək istəyirdim buranı. Burada heç nə yox idi. Onsuz da bir dəfə eləmişik. Poxu. Oh,
haraya kadar geldimsə, yani bir başa kızları koyup geldim. Bespantov kimi. Aha. Kim var? Aha, gəlirlər. Ah, başlarını qatdım, gəlirlər, hə? Yo, bu dəfə düz elədim. Yəqin Krisa, hə? Hə, nənəndir Krisa. Amıx. Özə barı baxır, hə? Ha, təmizdir buralar deyir. Hayır, gördün. Tez gəlin bura. Ay da gördülər. Maşın arxasadılar deyir. Neydi? Də, maşın arxası pox yer. Gözdə yoxdur maşın arxasında heç kim. Tez, ideyalar var, ara gedirik. Şəhər çox fərqli görünür deyir, hiç tanımıram şəhəri. Niyə, bu şəhərdə qalmırdın? Sonra. Buram gedirəm, düz gedirəm, hə. Gəlirsiz məhz? Hə, gəlir. Neyse, oyunu tam tutmamışam. Mən də bax. Tak, bu prezerli yaxşı. Bax, bilirsiniz mənə maraqlı olan nədir? Məndə şey var. Nədir bunun adı? Eğitim, gör nə eğitimlərə baxım. Hayatta kalma taktiklər, savaş ya da kaç. Onu bildik, bunu da bildik. Aha, bunu bildim. Rehin alma. Hı-hı, başa düşdüm. Yox, heç nə başa düşmədim. Məndə taxta var, görsünüz belimdə. Bəs mən şey eləyə bilmirəm. Məndə taxta var. Mən taxtanı niyə götürüb dalaşa bilmirəm? Ümumiyyətlə, taxtanı necə götürürlər? Gözlüyün görüm. Mən onu tapa bilmirəm. Dayan, oyunu, ekstralar. Dak, idarə hanı, kontroller, dual sense. Nə var burada? A, bu DualSense'in özellikleridir bu, ha? Bunu boş verir, dən, kontroller. Kontrolları göstər görüm. Hərəkət, göz at, navigasyon yapımı, kamera fənər, yaxın doğuş, omuz değiştir, nişan alırken. Zıpla, yaxın dövüş, omuz değiştir, zıpla, tırman. Dürbün, çömel, etkileşmə, yakala, silah değiştir, dilinə basılı tut. Silah dəyişə bilərəm. Cəbhanəyə doldur. Hızlı fırlat. Kullan. Ateş et. Fırlat. Ha, silah çarkı sol. Silah çarkı aşağı. Silah çarkı sağ. Feneri salla. Belə eləyəndə nə olur ki feneri sallayəndə? Aha. Bax, mən niyə silahı dəyişə bilmirəm? Dörd bucaqdır yaxın döyüş. Ay, içinə bəhməz. Yaxşı, getdik. Bildik ki, budur. Dörd bucaqla. Mən indi nə kimi dörd bucaq işlətmirəm axı. Sıfır çömelir. Zor söhbətdir ki. Fənəri mən şeylə çalxalayıram. Fənər xarablayanda...
kontrol edir. Dual sense şey edirəm, belə oynadıram, çalxalayıram, düzəlir. Mən deyirəm bu nə deyirdi mənə? Yaxşı getdik. Bu arada silahlarımız çox olsa R1 ilə dəyişə bilərik. Sur. Нас пока не видят. По машинам. Машинлара. Işığa çıxmırıq deyir. Çıxmayaq, heç çıxmağına işığa. Bunlar hardadır ki əsgərlər? Belə heç səslər də gəlmir. Bəlkə qabaqdadır. Yox, qabaqda da yoxdur. Buralarda var mı? Eris fənəri açıq kapat. Ha, açıb kapata bilərəm o heç. Sol yoxsa sağ? Ha, tamam. Var burada nəsə? Yox, getdik. Dur ayağa. Nə var burada? Aç görüm. Oh, material. Güllə doludur. Haqqı güllə doludur. Şo, 20-cə güllə. O ya, Noel, yox, nə idi, Joel, xiyarsan sən, sumqan var eşək boyda, çıxar atda gülləni. Dolu nədir? Bax, gör, burada nə faydalı var, yaxşı deyir, əmr edərsiz şey, məzələnir də bu ki. Allah, full güllə nədir, məzələnirsən, belə oyunda full güllə söhbəti olmamalıdır bu dünyada. Come on da, yəni qıtlıq olan dünyada sən güllə tapsan. Deyirsən ki, dolu da onsuz da lazım deyil. Məzələnsən. Götür, resurs götür, yaxşı. Gömünə düzəldə bilirəm. Sağlıq çantası düzəldə bilmirəm. Bundan da düzəldə bilmirəm. Sarğı lazımdır. Sarğıdan yoxdur məndə. Götürmüşdüm axı. Ya çoxlu sarğı lazımdır. Onda belə bir çıxır ki, bura yox. Bura prosto lootlanmaq üçün idi. Getdik. Getdik sol tərəfə. Sağ tərəfə daha doğrusu. Tez. Orada bir boru var. Boru ilə gedək deyir. Tez, orada bir keçid var. Gə git deyəli. Mən alışmışam. Hər yeri eşib lootlamağa. Ona görə belə baxıram da yəni. Siftə baxıram sağa sola sonra. Gözə təxmin edeyim, yuxarıdan gələcəklər. Toplanın, bizi çağırdılar, divara qaydırıq. Davay, hadi. Nə oldu, divarın xaricinə çıxdıq. Çıxdılar, getdilər. Yaxşı, getdilər deyir. Eli, plan nə idi? Atəş böcəklərinə səni götürdük, sonra nə? Marlin dediyinə görə kiçik bir karantin bölgəsi varmış. Həkimlər hələ də orada dərman tapmağa çalışır. Biz belə bir şey işitmişə, təsəcə. Bir də. Что случилось со мной, поможет сделать вакцину. Mən başıma gələn vaksin yaratmağa kömək eləyəcək. Marlin elə dedi. Əlbəttə ki, elə dedi. Mən buna razılaşmamışdım da, yəni belə. Test niyə bura soxduq özümüzü belə? Bəlkə doğrudur bu. Məzələnsən, bəlkə doğrudur, Joel. İşi axıra qədər aparaq, çatdı başlamışam. Sən xatırladın biz orada nə gözləyir? Я знаю. Bilirəm. Bu tərəfdən. Mərkəzdən keçsək, gün doğumunu, ha, gün batana qədər çatacaq vəbşəm. Gün açılana qədər. Gün doğumu nə bilim, hansıdır? Gün doğumu gün açılışı da yəni səhərə qədər çatarıq deyir.
Buradan bela. Gedek. Oha deyir. O evlərə bax aşıb. Ama tam yox. Necə hündürdülər. Qız görmür bunları. Burada nə olub bəs? Aha deyir, hökumət buraları partladıb ki, buradakı bu xəstələri hamısını öldürsün. Ama deyir, müvəqqəti olaraq kömək elədi, ən çox. Aha. Bu da nə idi belə? Tez eşitdin mi? Ama çok uzaqdan gəlir elə bil. Lənətə gəlsin. Burada deyir, təhlükəlidir. Hələ ki, yox. Nə bilim, mən girdim, resurs götürdüm. Təsadüfən, yəni. Hə, zombilər haradadır? Ya onlar da yağışda içəri girib gizlənirlər. Nara, buradan tullanaq. Oha. Necə gedəcəyik ora? O da Kapitoli idi, bax qabaqda. Hə. Necəsə keçməli idi buranı. Elə bir şəhərin mərkəzidir bura, hə? Hə, indi isə deyir borçluluqdur buralar. Ya tapdım, yol tapdım. Siz orada danışana qədər mən yol tapdım burada. Hə, bunlar da buradan gəldi. Mən uzaq yolla gəldim. Buna qısayla. Gözə görüm, bunlar ara gedir. Eh be, bu da divarlanmış şəhər. Belə arada qulaq asaq. Bilmək olmaz da kim harda nə çıxır. Gəlirsiniz? Gəlin. Aha, sıçan. Hey Tess, gəlsən. Aha. Xəstələr işığı görmür bu arada, bilirsiniz. Açar. Onu parçalayıblar. Meyit hələ təzədir, bu pisdir, ola bilər. Çox qalmayaq. Başa düşmədim. Ama orada yuxarıda xaladini qıza basıblar. Niyə? Burada material. Belə başa düşdüm ki, material çox vacibdir. Çünki az-az verir bizə materialı. Buradan hara? Aha, burada da bir nəfər. Aa, bir də nəsli içinə pox. Bu nədir? Nədir var burada? Hərəkət tarixi, yetkili Suboya Waters. Operasiyon bölgəsi bölgə ulaşıldı. İniş bölgəsindən təmas yox. Səhər mərkəzindən batı devriyəsində gedir. Təmas yox, təmas falan yox. Piyada Ervavetta yıxılan ofis binasının yaxınlarda ikinci səviyyə görsəl işitsəl. Birdən çox hastalıqlı teması. Piyada Ervavetta siyah kulin sahada öldü. İstila binanın içinə qədər irəlilədi, təhliyə bəklənir. Aha, dəstək görmədilər deyir bunlar deyəsən. Və mən də həmən o binanın içinə çıxıram, qəşəng. Hoppa. Şılkun nədə la? Oha, bunun üzünə nə olub? O demək ki, çoxdan xəstələnib. Onda belə çıxır, bunlar kordular. Onun kimi. Onlar səsə deyir. Orientasiya olurlar. Deyir, hə, yarasalar kimi, yarasalar kimi. Tık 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 səslər eşitsə, bir gizlənməyə vaxtıdır. Amıx. Belə zombilər olur, hala tık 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 eləyən. Üçünə pox. Biz buzdan yansıdan yigirdik ki, lootlanmağa. Aslında hə, lootlanmağa. A göz orada nəsə var? Qayçı. Qayçının dörddə biri.
Dikkatli keçin. Yüz faiz burada kimse gelecek yeni bir şey. Deyir, her şey zordu, her şey zordu. Her şey zordu, keyf elə. Buz kimi saxıl ürəyini. Qoyun biraz lootlanım, görüm burada nəsə var mı? Yoxdur, burası uşaq şəkilləri zat. Zatı burada bu var, gözdə. Bu var. Burada nəsə var, stolun üstündən başqa. Yox, vəsə. Bir əl açsana mı deyir? Davay. Bir. İki. Üç. Ooo! Çırıldayan geldi. Çır çır çır. Çır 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 çır. Eşitiniz böyle çık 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 eliyirdi tutup. Sağ ol. Sağ ol Burad. Sağsan, hə, yaxşıyam. Davay. Sürsat axtaraq burada. Wow. Çox sərt idi daha deyir. Hə, həm də necə? Yaxşı. Götür bunu. O nədir? Sudu nədir? Canım da azdır, gözdə görüm. Bir dənəsi full canı doldurur. Bu nədir burada? Kərpiç. Al yaralarını sağalt. Nə verdi mənə bu? Hə, bunu üretməyin yolunu, şey, materialını verdi mənə. Yaxşı, iki dənə varımdı. Bundan da düzəldə bilərəm, amma lazım deyil mənə. Azami sağlıq, dinləmə modu məsafə. Maraqlı söhbətdir. Maraqlı söhbətdir. Deməli, burada biz xüsusi dərmanlar tapırıq. Həmən dərmanlarla səviyyəmizi, daha doğrusu, bacarıqlarımızı artırırıq. Maraqlı söhbətdir. Yəni, orada nəsə var, elə bilə, hə? Yox, elə bildim, işıq vurdu, elə bildim ki, nəsə var. Çakı kullan. O? Çakı, deməli dəmiri, o çakı dediyimiz adam öldürmək üçün istifadə edir, bıçaq. Onu deməli belə də istifadə edə bilərik. Maraqlı söhbətdir, qapı zad açmaq üçün. Onu bilmirdim. Polkalarda faydalı bir şey tapmasaq, faydalı bir şey. Bu dərmanları işlədirəm. Güllə dolu, burada nə var? 25 dənə. Burası hələ ki, qaykalar nəyə işə yarayır bilmirəm. Polkalarda iş nə yoxdur, başqa. Polkalarda başqa iş nə yoxdur. Burada nəsə var, yox. Burada nəsə var, yox. Vəsəl, yox, faydalı nəsə götürdük. Faydalı, yəni boşuna getmədi bizim o dəmiri qırmağımız. Sadəcə bunlar ara getdi. Qabaqdadılar, yaxşı. Bir dənə də səs. Nə vəsəl, valim atsın. Hadi deyir, gidelim buradan. Hara gedirik? Çox pis səs eşitdim. Sən öldük. Ay aman be, bu nədir deyir? Pis pis səs. Yuxarıya bax. Nə var yuxarı? Bir dən baxaq görək. Bax gör, orada yol var mı? Yaxşı. Aha. Təmizdir, davay. Davay, çıx damıq. Tamamdır. Mən də burada qalmaq istəmirəm. İndi sən, Joel, davay. Arxadan zaten böyrü başdan işinə gəlməsin. Tık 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 geldi.
Ta. Bunlar da tercüme eləmdi Azərbaycan dilinə. Tak tak səsləri. Butulkanı kimsə dişləyib elə bil. Bir dənə. Sonra bir dənə nədir ondan? Ha, hara bir dənədir gözdə. Yenə çoxlu səslər çıxır. Yani onlar tapançayla vurub öldürmək variant deyil. Arxadadır. Ya boğub öldürmək variant deyil. Ha, get, get, get amıq, get. Ha, çıxış budur, davay, pilləkənə. Ha, get sən, amıq. Qəşək, arxamı qoruyur. Atlattıq elə belə, elə yaxşısan. Qorxuludur, amma yaxşıyam deyir. Məncə də qorxuludur, amma bu nədir, tır tır tır. Şelkun çək kimi. Yol yoxdur, geri qaydaq. Az yox, yenə geri qaydaq, məzələn səndən. Buradan tullan aşağı. Aman be. O amıq o buradan bizə eşitmir ki. Buyurun xanımlar. Tamam deyir. Durma. Məncə də durmayayım. İstəmirəm iş. Heç belə könlümdə də yoxdur durmaq. Ay, rəsmən dəlilik deyir. Prost aşağı baxma. Nə ciddisən? Ha, deyir, 20 il tərk edilmiş binalar, deyir, yağış, burada təhlükəli nə var ki? Kapitol o tərəfdədir, bax görürsüz başı görünür. Hökumət binası da kapitol elə. Bu çıxan kimi deyən. Aşağı baxma, aşağı baxma. Vso, sakitçilik, burada yol var. Əsas yeri keçdik, deyir. Da, işığı yandırmışsınız, mən də yandırım. Taxta işlətməmişik hələ ki. Stolun üstündə zatda heç nə yoxdur. Burada bir dənə qaqaş. Qaçanlar. Gedin baxım. Sən qızla qal. Yo, yo, mən getmək istəmirəm. Hə, kiçik fasilə eləməli oldum. Davam eləyik, davam eləyik. Deyən. Mən burada kiməsə baxmalıydım elə bil. Nəsə koşanlar zad var dedi. Ayda, koşanlar orada zombilərin növü deyil, hə? Gözəm də bu şey götürmüşdü burada. Saha pres kaydı, askeri broşür. Bu deyəsən, hə? Bax, görsən, biri runnerdı. Çoxlu olanda sənə hat eləyirlər, deyir bu. Bu nə? Bu clickerdir, bax, görsən, görə bilmir. Bu da stalkerdir. Bu nədir, bilinmir. Uyda. Nəsə, sonuncunu göstərməyə bilər bizə, deməli, yaxşı şey deyil. Gidək görək. Əsas o ki, şıx görə bilmir amıqlar. Oha. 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 1, 2, 3, çoxdurlar, hə? Çoxdurlar, ya. Elə qoy görmür, gözdə görmə, hə? Dənə, zombiləri belə gizlini öldürmək, başqa yolu yoxdur.
Aa, burada durba var ha, gözle görüm. Değiştir görüm he. Durba tahtadan daha güçlüdür. Ve gülle var. Kaşay. Aha, burada bir tane amıq var. Orada iki tane yukarıda amıq məni gözləyir. O baxır elə. Kərpicim də yoxdur, ya. Orada iki dənədilər. Ay, amıq! Ay, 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 ay. Yox! Ay sənin. Bo. Bo, bastılar, yedilər, hə. Bula, bu nədir? Dayan görmə, götür görüm, dəyiş görüm tapancanı. Lazımdır mənə bu 6 gülləli şey, yavaş-yavaş vuran. Özüm də pritselliyə bilmirəm. Bunu götür elə gizlinci öldür. Belə. Amıq gördü məni. Bunlar ancaq tək-tək. Yaxşı ki, ışığı görmürlər azından. Yoxsa kör gəzərdim burada. Ah, bu dəfə güllə vermədi. Kədər. Mən görəm bunu... Onu neylə öldürüm həmən? Orada amıq görür. Aha. İndi amıq nətə gəzir, mən bilmək istəyirəm. Aha, poxa düşdüm, poxa düşdüm, poxa düşdüm. Aha, aha, yava, hatələmi məni. Yox, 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 poxuzu yeyin. Qaç, amıq, qaç! Yox, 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 yem, ay səni, amıq! Bastılar, yedilər, ə? Nə qarəm, ə, bunu? Of, xoşlamıram belə şeylər, bax. Deyən, nə qarəm, ə, mən gözlə görüm. Dəyişdir, görüm, buranı keçmək lazımdır, ə, bu qədəm tez. Bu qədəm tez ölməməliydim, ə. Güllə zat da vermədi, amıq. Buradakı görürük mənə, oradakı... Bu da belə. Bu ikincisi. Bu ikincisi. Aha. Yaxşı, ikincisini aradan qaldırdım. Bu butulka var. Gözlə butulkanı da götürüm. Fikirlərini dağıtmaq üçün, hə? 3 dənə qaldı, hə? İkisi orada, bir də amıq kimi dayanıb tərpənmir. Burada giriş var imiş, hə? Tak, mən bir dənə plan fikirləşməliyəm, gözlə.
Aha, ikisi de geldi. Ay, üçü de geldi ya. Aha, birbirlerini söylerler. Gözle görüm. Ha, bu ben ne için elədim? Ben bunu ne için elədim? Deməli, mən... Dənkisi orada. Biri burada. Üçüncü hara getdi, ala? Hə, üçüncü də orada uzaqdadır. Aha, bu ikisi bir gəzir. Bunu nə tərs eləmək lazımdır ki, o xiyarı öldürək. Tək olanı. Prosto bizi sıraz eşidir. Nə tər eləyək ya? Siz bunun çətini bir dəfən keçmək. O birisi mərhələlərdə, oyunlarda bilirsən də harada nə. Hamısı bir-birinə yaxındır. Yəni, stealth-la götürmək olmur heç birini. Bir dənə çaqqaldır, burada çıqqıldayan. Buna bax, buna bax, buna bax, buna bax, amıq. Üçü də orada. Aha, bu gəlir buraya qədər. Başa düşdüm. Bu buraya qədər gəlir. Mənə lazım ki, bu buraya qədər gəlsin, mən bunu boğum aparım. Sonra da öldürüm. Sonra qalacaq 2 dənə. 2 dənəni öldürmək asan olacaq. Mənə elə gəlir. Bəlkə də mənə səhv gəlir, amma nəysə də. Bu bildiyim, bizim bildiyimiz zombi oyunlar kimi deyil. Left 4-də kimi, yəni bir güllüyü ölsün. Yox, o söhbət yoxdur burada. Burada konkret əziyyət çəkmək lazımdır zombilərin əlindən. Əsas bunun səsinə obislər gəlməsin. Yox, gəlmədi. Buradakı amıq buradadır. Oradakı da orada. Bu hansı amıqdır? Hə, bu çaqqal amıqdır, hə. Bir dənə əsdə o başladı. Bilmək də olmur, bunlar məni hansı dərəcədə görür, harada görür. Aha, bax, o gəlir. Amıq buraları niyə gəzir ki? Bu buraları gəzmir də axı. Bu buraları gəzmir də axı bu amıq. Ay, yox, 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 vur, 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 vur. Ölsən amamıq. Öl bülə. Gəlin, gəlin, gəlin düşünə, məhv elədim, tamamdır, gəlin. Bülə. Bu nə də, bu nə də, bu zombi oyunu deyil, bu konkret stres oyunudur.
3-4 tane zombi de öldürene kadar canım çıxdı. Yoxsa left 4-də gedirdin şak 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 şak. Hamsını qıra qıra gözə güllə çıxdı bundan. Hə, qəşəng. Güllə lazımdı. Hara gedirik? Aha, mən qoydum getdilər. As hara gedirik? Hə, bura gətsə gözlə görüm. Hə, gedək. Gəlin. 10 dəqiqə dəlləşirəm burada 3 dənə zombi ilə. 10 dəqiqə. Taxtam var 5 dənə. Taxta da deyil, dəmirdir. Yaxşı, dəmir, dəmir də gedər. Gedək də hara gedirik? Bura. Qobdan belə eləyim görüm kimsə var. Yox, ümid edirəm ki, yoxdur. Ümid edirəm risk heç kim çıxmayacaq. Bə göstərmisiniz hara gedirik? Burada, yaxşı, başa düşdüm. Getdik. Gəlin, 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 gəlin. Ay, so, siz çıxın, mən itəliyim. Təbii ki, basın məni işlədin. Qoca kişini işlədin, basın. Siz də rahat belə kayfınızı tutun, ha. Sonra da deyirlər, feminizm belə, feminizm elə. Siz gələnə başqaları gələcək, amıq. Hə, bırax. Hə, pisi o, qəşək. Davay, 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 keç buradan. Bax, yaxşı gedirik, deyir. Aha. Dəyişət, bomba kimi. Hamısını mən basıb işlədirsiniz, çünki hər şeydə, ona görə. Gidək, gidək. Gör, sənə tapdım. Hə, sağ ol, o nədir? Su, öpürəm. Ha, prosto su verdi, çıxartdı mənə, sağ olsun. Yox. Ooo, nə qəşək səs çıxdı buradan. Opa. Oha, nə oha? Nə ohası? Düşmək istəyir vaxtıdır, deyir, düşək də. Yaxşı deyir, tormuzdan minin. Keçmək olar buradan. Keçək də, keçək. Ehtiyatlı olun. Dayan, buradakı zombilər mənə yaman narahat elədi, deyim sənə. Silahlar da götürmür. Bir dənə əsini öldürmək üçün neçə zərbə vurdum. Yaxşı. Bizim zombidən qorxumuz adımız yoxdur, gəl. Bu oyun əsas zombi oyunu deyil. Yəni, əsas burada zombi oyunun söhbəti. Burada əsas zombilər deyil. Burada əsas rəqib sənin özünsən. Düşünürəm, deyir. Silahları alınca, bəncə bir sürü ağ... İşdən sakit qala bilərik, deyir. Deyir, vəbşəm, sən özün təklif edirdin, həmişə rahat yataq, sakit... rahat yataq nədə? Rahat yaşayaq, sakin yaşayaq. Deyə bəlkə silahları götürək, sakin yaşayaq bir müddət. Bundan sonra hara? Hə, suya düşdüm, sonra hara? Nə pis səs çıxır ola? Dəyəm, burada yer tapdı siz keçməyə. Hə, mən lox kimi özümü suya attım. Ya, yox. Gidək görək. Buram getməliyik, düzmü gedirəm? Bir anla çaşdım çünki. Bəh, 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 nə qəşək zombi səsi çıxır fonda. Gəl, gəl deyir, reseptəmə. Zombi də deyil, Dəmirin səsidir əslində. Hə, bu tərəfə deyir. Zombi, mombi zat görmürəm. Zato material görürəm burada çoxlu. Gözlə 3 dənə material gördüm.
Götür bunu, bunu da götür, bunu da götür. Yani ne düzel de bilirik. Apteçika düzeltmeye ihtiyac yoxdur. Bundan ama düzeldi bilirik. Bir tanesini üret görək. No, lazım olur da bəzən bu. Yaxşı birini de bas düzelt. Joel deyir bu tarafa. Ay. Ay. Mən nağardım hə. Dayanayım, mən hara baxıram. Gözlə, burada nəsə var. Ay, yox. Qoluna bax, ateş böcəyi. Ha, görünür ki, burada da vəziyyətləri pisdir. Bu nədir? Molotov. Aha, başa düşdüm. Aa, molotov da düzəldə bilirəm. Qəşək. Bir dənə də molotov ürət. Molotov nə tər seçirlər? Aha, başa düşdüm. Getdik. Arxa fonda qəşəy səsləri işləyirəm. Deməli, bu molotovu işlədəcəyik. Yəni, molotov bizə verirlərsə, elə belə vermirlər. Təbii ki, işlətməyə verirlər. Bu nədir? Götür, görüm. Lapitol, Goldo, Meet Up with Second Firefly Team, Girl 5-3, Qırmızı Saç. Aha, bunlar karantin zonasındandır deyir. Ha, görsən bizimkilər deyil. Orasında məlum məsələ. Bunlar demək qıraqdan gəlib və bu qızı axtarırmışdır. Qırmızı saçlı 14 yaşdı. Gedək. Buradan ara. Bəh, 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 bəh. Nə qəşək səslər çıxır. Buradan sonra hara? Biz bu tərəfdən gəldik elə. Ya yox. Yox, biz o tərəfdən gəldik. Orada görürsünüz. Ay, içinə pox. Ay, da az qala çıxırdı, qədir. Yaxşı, Joel, sən qabağa get, mən arxandayım. Elə nə olsun, olsun, Joel'in yanında qal, yaxşı. Diqqətli ol. Tamamdır. Aha. Bir dənəsi yemək yiyir. Aha, bu məni görür. Bu çak-çak eləyəndə. Bunlar neçə dənədir? 1, 2, o tərəfdə 3. Ha, bu söhbət ağır söhbətdir, bax. Dəqiq saylarını bilsən, bilərəm, nə tərə hərəkət eləmək lazımdır. Dəqiq saylarını da bilmirəm. Ayda, bir dənə bir şey yoxlamaq istəyirəm. Bəlkə molotov atım. Burası bilmirəm. Mən molotov bunları yandırır hamısını ya yox. Ay, bilmirəm nə olacaq axırı. Aha, bu da belə getdi. Artıran var. Qəşək, yox, qız bu dəfə kömək eləyir. Bu amıqdan bir dənə də var. Bu amıq pist. Bu amıq pist. Nə var? Başı götə oxşuyur. Bax, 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 buna bax. Bax. Bu işi o qədər ölüb ki, bunun başı göt olub. Oh, tapança. Qəşək. Azından burada bir siz güllə qıtlığı da yaşamırlar, yaşatmırlar. Eba görsən, zombinin birinə iki güllə işlətdim. Əvvəzini çıxdılar. Aha, o tərəfdə yenə zombi var. Belə çıxır ki, hə. Mən də iki dənə molotovun ikisini də işlətdim. Deməli, iki molotova ölürlər, ha, zombilər. Sardasız, gəlsiniz, hə, gəlin. İki molotova ölürlər.
Pis de öl. Kim Molotov? Burası da nəzərə alsaq ki, resurs qıtlığıdır. Yəni ikisində bir 1, 2, 3, 4, 5, burada da 4 udarıq. Amma çox idi da zombi. Çox zombi üçün istifadə elədik. Bir zombi üçün işlətmədik. Aha, güllə. Bu da indi bu nədir oxu görüm. Drake at bookstore is letting us use his safe. 343-78. 343-78. Bunu yadda saxlamaq lazımdır. Deyir, kitab evindəki Derek mənə icazə verir ki, onun seyfini istifadə edeyim. Oralara yaxın duranda istifadə elə, vəbşəm. Kodu da yazıb ki, 343-78. Yazdım bunu bir yara. Civnə qoyur onsda. Yəni, özdə bir siz nağayraq. Silahı dəyişdirək. Ha, gözdə amıx, gözdə səbir ol. Kimdə orada əziyyət çəkən? Zombi zad var? Yox. Durun get deyə, qorxmayın, yanınızda Joel var ya bu boyda. Dayan, kitab rəfi dedi, elə bookstore. Bookstore bu deyil. Kitab rəfi deyil, bookstore. Bookstore şeydir, kitab mağazasıdır. Aha. Əla. Bu da belə. Yaxşı, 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 sakitləş, sakitləş. Hər şey qutardı, hər şey qutardı. Hər şey qutardı. Amıqlardan var kimsə orada başqa. Ooo, tərəfdə hiss eləyirəm. Qəşək səs çıxdı. Dayan, mən kitab rəfini tapmaq istəyirəm. Kitab rəfi hardadır? Belə çıxır ki, mən bunları həmişə görmürəm belə şeylə. Dayanıb qulaq asmaqla. Bunlar sakit duranda bunların səsi çıxmır. Nə məlum məsələ. Bunu ancaq belə bu hər yerdə işləmir yəni. Yaxşı. Round note. Nəsə olsa mən qoruyardı o birsə, düzdür, arvad. Bir dənə başdan, bir dənə. Bu isə nə amıq. Bu isə nə amıq. Haradan gəlir bu? Tamam, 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 amıq, yox. Bu niyə tır sırazı tutdu məni? Yaxşı, onda bu belə. Bu belə. Sakit, sakit, sakit. 3-34-78 neçə idi? 43-78 idi, nə idi? Deyən, deməli belə çıxır ki, orada bir dənə də zombi var, o boğaz yiyən zombidən. Burada nə var? Qız idi, elə bildim zombi gəldi. Tak, nə idi parol? Parol telefonda yazmışdım, gözləyin. 3-43-78. 3-3, deyən. 3-43, bunu oxşar seyf haradasa görmüşdü mən. 3-43 78. Nə verəcək mənə? O, silah əşyaları 50 dənə. Qəşə, 50 dənə zapças götürdüm. Prosa nəyə lazımdır bilmirəm ələk. Yaxşı, buranı da açdıq. Faydalı burada nəsə var. O amıxın səsi aradan gəlir. Deyəm, bu nə baxım görüm rəflərdə. Baba görsəz, məsələn, qayçı var, kağız var. Kağız da deyil, alkoqol. O pıçıldayan var, o pıçıldayan, gəl boğazı yiyən. O boğazı yiyən...
Mən onun yerini tapmağa çalışıram. Aha, o oradadır. Ha, bu amıq məni görmür. Amıq məni görmür. Baba dəydi ama ha, öz aramızda. Prosto bu amıq. Bu amıq çox güllü ölür. Çox cındır şeydi bu. Çox şüvən şeydi de bu. Nə imkan verir? Vurum onu son moment. Gəlir prosto heç nədən elə icazə zad almadan belə hard boğazından yapışır. Almaza deyir öz elə bil. Aha yenə zombi var. Xoşuma gəlmədi. Molotov düzəldə bilirik? Yox, parça lazımdır bizə. Neujeli bu boyda mağazada, bu boyda yerdə parça yoxdur yəni. Cam paketi də 3-cə dənə götürmək olur. Bu pisdir bax. Buraları açıb yox, buralarda şkap zad yoxdur. Ha, bu bina səsidir, bu zombi səsi deyil. Götür buna bir dənə. Gedək, nəsə olsa kömək eləyəsiz düzdür. Gə bunu mən aşağı salım. Dava getdim. Ha, birinci mən, yaxşı. Aha. Aha. Zombi səsi eşidirəm. Qəşəyi dava gedir onda. Gəlin də, gəlin, qorxmayın, gəlin. Mən qorxmuram, siz də qorxmayın. Mən sıçmışam bu apşa birbaşa. Dayan, mən qorxmuram ki. O eyni şey deyil onsuz da. Tak, çölə çıxdıq elə. Çöldə zombi falan eşitmirəm. Vay anasını deyir, cidden qurtulduq. Sağ salamatsız, hə, yaxşıyıq. Getməliyik, dəyən, mən də bildim getməliyik. Siz zorsuz, deyir, dost uşaqlar. Yox, deyir, bəxtimiz gətirdi prosto. Və limiti aşıb işi. Aha, yenə zombi səs eşidirəm. Nu, oyun təzi qaltında saxlayır, niyə yalan deyim. Burada çox maraqlı bir şeydən istifadə ediblər, elə bir taktikadan. Bəzən oyuncuda, oyuncunu təzyiqdə saxlamaq üçün, gözləyin, oyuncunu təzyiqdə saxlamaq üçün oyun yaradıcıları nə qərir? Ətraf mühitin səslərini, düşmən səslərinə, zombi səsləri indi bizim halda oxşar eləyir. Oxşar eləyirlər ki, oyuncu təzyiq altında qalsın, mənim indi təzyiq altında qaldığım kimi. Ki, ayda o zombidir mi, yoxsa binanın səsidir? O söhbət. Hə, ora girməliyik. Yaxşı ki, girək. Bura gəlirdi elə. Hə, bura gəlirdik də. Kapitol buradır. Aha. 3 dənə zombi. Qəşək. Buradan deyinə tər keçək. Zombilər qıraraq. Üç dənə. Və onlar bir-birini görür. Belə eləsəm. Basıb yiyəcəklər, hala qoyma. Aysa, 1, 2, 3. Zirəhli deyə bu. 4, bu da 5. Zombi şapalaq qoydum. Hayda, onu gözləmirdim sən. Nə babat qoydu, hala yum. Ha.
Elədiyim şey mənə göç çatdı özümə. Mən çitlənlərə oxşuyurlar. Onun da üzü var idi. Yeni xəstələniblər. Təskərlər də təptəzə olublar deyir. Deməli çoxdurlar burada. Gizlənmək vaxt, getmək vaxtıdır. Dənə, bu boyda şey istifadə elədim. Hadi bakalım. Ha, kamyonun üstünə çıxmağa bunu aparırdıq. Yaxşı, gedək. Nə qəşə şapalaq qoydular. Heç gözləmirdim. Vurdum hansı ümidlə ki, dedim bəlkə çəkilər qırağa ya itəliyər. Götür zombiyə yumruq vur. Çox epik idi amma. Deməli tək zombi olanda yumruq vurub şey eləmək olar. Fikrini dağıtmaq olar. Yaxşı. Tak, tap silah taxta qutardı. Taxta dəmir heç nə yoxdur. Amma yaxşıdır. Yaxın döyüş silahları rahatdır. Döyüşmək olur amma tək rəqib olanda. O ki o başı olmayan yoxdur. Başı götə oxşar. Bax o götə oxşaranlarla dalaşmaq olmur. Onlar gərək birinci onları öldürəsən, sonra o birisiləri. Tak, burada zibil. Gözlə, mən bunun içinə girmək istəyirəm. Görün burada nəsə var. Oo, gördünüzmü? Siz bunu gördünüz. Bu nədir? Bu nədir? QB güvənlik broşürü, salğın kontrol mərkəzi, bu Cordyceps beyin infeksiyonu. Ha, QB-yədir bunun adı. Cordyceps beyin infeksiyonu broşürünün xəstəliyin önləmə farkındalığı artırmaq. Mantarı parazit bənzəri bir yapıya sahibdir və qonağın zihni ilə davranışlarını dəyişdirir. Yaxın zamana qədər sadəcə böcəkləri və bazı əkilən bacaqlıları etkiləməkdə idi. İnsan qonaqları hədəf ala bilən yeni türlər ortaya çıxdı. QB-yə bulaşma bilinən iki yolu, Cordycepsin yaydığı sporları solmaq, yəni nəfəs almaq, QB-yə taşıyıcının vücud sıvıları ilə genəlliklə də ısırılma yolu ilə bulaşım. İlk infeksiyon sonrası parazit 1-2 günlük süreçdə qonağın beyninə doğru irlərlər. Cordyceps qonağın tüm bədənsəl işlevlərini ələ keçirdiyində kuluçka sonlanır. Birinci aşama QB-yə. Dəyişkən və hırçın davranışlara bulunur, ətrafdakılar hər kəsi saldırır. Nihayətində mantar qonağın dokusundan çıxaraq havada yayılan sporlar salar, tədavi. QB-yə üçün nə bir aşı, nə də kuluçka sürəsini uzatacaq bir yöntəm. Kuluçka şeydir, inkubasiya dövrü, hə? Sürəsini uzatacaq bir yöntəm bulunmaqdadır. Nəsə, söhbət nədir? Göbələk var imiş. Göbələk sadəcə heyvanlara və bitkilərə bulaşırmış. Sonra birdən yeni növ çıxdı, başladı insanlara bulaşmaqda. Bulaşandan sonra ya hava ilə ya getdi dişləklə. Bu arada serialda biraz onu dəyişiblər. Serialda orada hava ilə keçmir. Ancaq dişəməklə. Bir də ki, yerdə gəzər deyəsən. Nəsə, belə bir şey də oxumuşam. Ha, və opşn burada deyir amma həm hava ilə, həm də ki, ona görə aleqas taxırıq, həm də ki, dişləyəndə bizi diş suyu ilə xəstələnmiş adamın. Və göbələkdir deyir. İlk neçə gündə beynə yeriyir. Beynə yeriyib bütün funksiyaları ələ keçirir. Sonra başlayır özünü yaymağa. Nə oldu? Tez-tez gəlirlər. Ayda. Kontrolu mənə verməsin bircə. Oy, amıq! Oo. Ha, bu çox dözməyəcək. Ayaqqabında nəsə var. Əl. Əl var imiş ayaqısında, ayaqqabısında. İndi buradan çıxmalıyıq. Gəl bir yol tapaq. Kamyona minib gedə bilmərik. Təzgahda silah yaxşılaşdıra bilirik. Parçalar istifadə etsən də. İmmunitet var. Dermarlin elə düşünür. Qısa namlulu kılıfı. Bu nədir? Birinci səviyyə təzisat tərəf edir. Qaçmağı xoşlayırdım, deyənə, internetdə böyümüşəm, şəhərdə gəzməyi xoşlayırdım. Molda deyir, xəstəlikmiş zombi ilə tanış oldum. Tanış oldum, deyənə, yəni üzləşdiyim. Qaçan. O mənə dişlədi. Və salam.
İncələ, geliştirim, incələ. Marlin gördü sən necə dişləyiblər? Yox, amma sonradan yardım istəmək üçün getdim. Çox qəribə ki, sən çoxdan vurmayıbdır. O, istəyirdi. Kapasitə, ateş hızı. Cəbhə doldurma hızı. Ateş hızını. A, bunu eləyək. Daha çox güllə daşıya bilək deyə. Aha, qəşəng, maraqlı. İndi o atverka ilə fırladı deyə daha çox güllə yerləşir, hə? Qəşəng. Gərəkən bir dənə ondan. Tak, bu nədir? Ateşləmə hızı, silah doldurma hızı. Gəlin bir siz nağaraq. Birinci o bayaq, o birisi silah yoxdur, balaca. Bunu götürək. Bunun ateş hızını artıraq. Nə düşünürsünüz? Ateş hızı, cəfhanə doldurmazı. Ateş hızını artıraq, çünki bu çox yavaş atır. Güllələr arasında fasilə var, məni məhv eləyə bilər vaxtında. Tak, burada da 15, silah doldurma hızı. Gəlin, yaxşı, bunu da qaldıraq. Tez söz dolduraq silahı. Onsuz da bunu başqa səviyyə artıra bilmirik, ancaq belə. Bunu götürək. Burada deməli, başqa nə artıra bilirik? 15, 20. İkisi bir yerdə 35. İkisini də eləyə bilirik də. Götür bunu. Silah doldurma. Pisio. Mən də eləyə bilirdim, silahları heç nə eləmək olmur. Pisio da, yəni bundan da belə gedirsən. Sənə nə veriblərsə, ondan da yəni amıq sağ qal. Bu nədir, bax? A, ikinci bir qısa namluyu hızlıca çəkmək üçün silah çarıqına ek bir yuva oluşdur. Bir dənə də elə bir sumka düzəldirsən ki, silah daha tez çəkə biləsən, ya ikinci silahı. Bir də sumkadan çıxarmayasın da. Tak, qoy bu olsun. Dəyəm, burada mən nə eləmək istəyirdim? Buna baxmaq istəyirdim. Məndə 15-di, heç nə eləyə bilmirəm. Səni yakalayan takır dayanından qurtulmaq üçün şaka kullan. Bu yaxşı söhbətdir. Buna amma çatmır bizim maliyyəmiz. Silah sallantısı. Silah sallanması 50-dən 50% azaldılır. İyiləşmə hızı, üretim hızı, dinləmə modu məsafəsi. Bu da yaxşı söhbətdir. Bax, azami sağlıq. Gəlin, birinci bunu götürərik əlimizə imkan olan kimi. Sonra da bu çakı uzmanını götürmək lazımdır. Çünki çakı uzmanı zombi bizi tutanda ondan ixlas olmağa bizə kömək eləyir. Burada nə var? Aha, 5 ondan. Qəşək. Qəşək. Bunu götürək. 2 qat artırır dinləmə modunu. Bunu götürdük, gözlə. Bunu düzəldə biləm, yox, parça lazımdır. Bən baxaq görə sklatda başqa faydalı nə ola bilər? Yaxşı ki, zombilər sakitləşdi. Arxada da səsləri çıxmır. Burada başqa... Başqa heç bir şey görünmür. Gəlin belə eləyək. Gəlin bu bölümü burada bitirəyin. Artıq növbəti bölümdən biz bu çətin yolculuğa davam eləyək. Aparaq görə bu el ilə bu arvada hara aparıb çıxardırıq. Mən sizlə sağollaşıram. Xatırladım ki, oyun seriyasının sponsoru Kral Games. Kral Games PlayStation artıq disk almağa ehtiyac yoxdur. Yazırsınız Kral Games-ə, oyununuzu alırsınız. Çox sərfəli şəkildə. İstənilən üsulla ödəyə bilirsiniz. Yəni, lap qızıl varsa, qızılla da göndərə bilərsiniz. O, onlar da onunla konvertasiya eləyər. Və heç bir şey, keyf eləyirsiniz, rahat oynayırsınız. Mən sizə sağollaşıram. Növbəti videoda görüşənə deyək.